Miami'den bütün Azerbaycan'a ve kardeş Türkiye'ye salamlar. Amerika'nın en meşhur kurort şehri olan Miami'ye gelmişim ve sizlere bu seyahatim hakkında danışacağım. Miami Amerika'nın canıb şərqində Florida ştatında Atlantik Okeanın sahillərində yerləşir. Şəhərin əhalisi təxminən yarım milyon olsa da, ümumi megapolisin əhalisi 6 milyondan çoxdur. Buradakı Miami limanı isə həm kruiz gəmilərinin, həm də sərnişinlərin sayına görə dünyanın ən böyük limanıdır. Təbii ki, bir çoxları üçün Miami dünyanın ən məşhur turizm məkanlarından biri kimi tanınır. Amerika'ya gelen harici turistlerin sayına göre Miami Amerika'da ikinci yerdedir. Yalnız New York'tan geri kalır. Miami resmi olarak 1896 yılında meydana gelip, o zamanlar buranın əhalisi təxminən 300 nəfər idi. 1959 yılında Kuba inqilabı ve Fidel Castro'nun hakimiyyete gelmesinden sonra 10 minlerle Kubalı Miami'ye gelir. Təcrübü deyil ki, hazırda şehir əhalisinin təxminən 30% Kuba mənşəlidir. Ümumilikdə Latinolar Miami əhalisinin 70%-dən çoxunu təşkil edir. Miami əhalisinin 53% Miami'dən kənarda da olub. Bu göstəriciyə görə Miami dünyada birinci yerdədir. Bəlkə də buna görədir ki, burada əhalinin 63% evdə İspanca danışır. Miami'de İspan dili üstünlük təşkil etsə də, turistik ərazilərdə, həmçinin biznes mərkəzlərində və dövlət qurumlarında əsas dil ingilis dilidir. İqlimə gəldikdə, Miami tropik iqlimə malikdir. Burada yay isti və yağışlı, qış isə ilıq və quru keçir. Burada qışda orta temperatur 17-24 dərəcə, yayda isə 26-32 dərəcədir. Miami'ye səyahat hakkında düşünürsünüzsə, məsləhət görürüm ki, noyabrdan aprel ayına kadar olan müddətdə gələsiniz. Yayda gəlmək məsləhət deyil, çünkü hava həm çox isti, həm də çox rütubətli olur. Bu videoda Miami'nin ən maraqlı və görməli əraziləri hakkında danışacağım. Təbii ki, Miami'ye gələn turistlerin üst tutduğu bir nömrəli məkan Miami Beach'dir. Ona görə də Miami Beach hakkında ayrıca video hazırlayıb yerləşdirəcəm. Lakin Miami Beach'dan başqa da Miami'də görməli yerlər çoxdur. Gəlin başlaya. Downtown Miami şəhərin mərkəzində olmaqla yanaşı bütün digər ərazilər arasında qovşaq rolunu oynayır. Downtown'da fəaliyyət göstərən metro sistemi Metro Mover adlanır və ictimaiyyət üçün pulsuzdur. Mən də Metro Mover'a oturub biraz mərkəz boyu dolaşdım. Onu deyim ki, downtown tapmaq asan. Şəhərin istənilən yerindən baxsanız, sıx yerləşən gövdələnlər görəcəksiniz. Elə o gövdələnlər də downtown. Bu gövdələnlərin sayına görə Miami, Amerika'da, New York və Chicago'dan sonra üçüncü yerdədir. Downtown, Miami'nin mədəniyyət, maliyyə və ticarət mərkəzi hesab olunur. Haqqında danışacağım ticarət mərkəzi də elə burada yerləşir. Statistikaya görə Miami'ye gələn turistlerin Miami Beach'dən sonra ən çox axışdığı yer Bayside Market'dir. Bayside Marketplace, okean sahillərində yerləşən 2 mərtəbəli açıq hava ticarət mərkəzidir. Tipik ticarət mərkəzlərindən fərqli olaraq, Bayside Market'də gündəlik canlı musiqi, restoranlar və barlar görə bilərsiniz. Ən əsası isə buradan Downtown Miami'ye möhtəşəm mənzərə açılır. Lakin bu mənzərə də kifayət deyilsə, buradakı nəhəng Ferris Wheel'a oturub yuxarıdan şəhərə açılan mənzərəyə baxa bilərsiniz. Bu səyahət təxminən 15 dəqiqə çəkir. Mənə bunu etməyə ehtiyac olmadı, çünki mənim üçün bu işi drone gördü. Onu da deyim ki, Miami boyu gəmi turlarının mərkəzi də Bayside Market'dədir. Buradan gəmi turu götürüb, Miami'ni əhatə edən Biscayne körfəzi boyu və yaxındakı adalara səyahət edə bilərsiniz. Miami'de turistlerin en çok geldiği diğer mekan ise Little Havana'dır. Downtown'un tam gerbinde yerleşen Little Havana'ya merkezden maşınla 10 dakikaya çatabilirsiniz. 60-cı illerde Fidel Castro rejiminden kaçıp gelen Kubalılar burada meskunlaşır. Buranın adı da Kuban paytaxtı Havana'nın şerefine adlandırılır. Little Havana'nın mərkəzi küçəsi Calle Ocho'dur, yəni 8 nömrəli küçə. Mən də Calle Ocho boyu gəzişdim. Küçə boyu xeyli sayda turist gördüm.
Yol boyu çoxlu sayda Kuba coffee shopları, Kuba sigar dükkanları, restoranlar və barlar var. Coffee shoplardan birinə girib Kuba coffee-sinin dadına baxdım. Bu coffee shop Kuba üslubunda dizayn olunub və onu deyim ki, kollektiv çox mehribandır. Sonra yandakı Kuba sigar mağazinə girdim. Yerli usta Kuba sigarlarını elə mağazanın içində sarıyırdı. KS8-də Hollywood sayağı ulduz löfələr də var. Lakin bu löfələrdə Latin Amerika mənşəli məşhurların adlarını görə bilərsiniz. Buradakı digər maraqlı ərazi isə Domino Park'dır. Günün istənilən saatında gəlsəniz, yerli kuballar burada domino oynayır. Little Havana həm də Kuba mətbəxi ilə məşhurdur. Mən də yerli restoranlardan birində nahar yeməyi yedim. Bu məşhur Kuba yeməyidir, Ropa Vieja. Əslində qeyri-adi bir şey yoxdur, malatidir, düyünən, amma çox dadlıdır. Bir çox yerli restoranlarda olduğu kimi burada da canlı musiqi var idi. Kaya Ocho hakkında bu kadar. Dünyanın en büyük divar incesaneti merkezlerinden biri de Miami'de yerleşir. Wynwood Art District, downtown'dan şimal-qərbdə maşınla 10 dəqiqəlik məsafədə yerleşir. Ne vaxtsa fabrik ve mal ambarlarının cəmləşdiyi ərazi, bugün satış merkezleri, antik dükkanlar ve restoranlarla dolu bir əraziyə çevrilir. 2009-cu ildə isə burada Wynwood Walls adlı divar rəsim işləri qalereyası açılıb. Miami və bütün Amerikada kifayət qədər məşhur olan bu qalereyada təkcə yerli deyil, dünyanın fərqli ölkələrindən olan sənətkarların da əl işləri var. Qalereyadakı gördüyüm ən maraqlı sənət əsərlərini sizinlə bölüşməklə bu videonu yekunlaşdırıram. Beləliklə, Miami haqqında videonun birinci hissəsinin sonuna gəlib çatdıq. İkinci hissədə isə turistlərin gəldiyi bir nömrəli və ən məşhur məkan olan Miami Beach haqqında danışacağım. Hələlik!